Gənclər və İdman Naziri Fərid Qayıbov, Bədi Gimnastika üzrə Azərbaycan Yığmasının sabiq baş məşqçisi Mariana Vasilyevanın müavin təyin olunmasının səbəbini açıqlayıb. Fərid Qayıbov bu barədə Azərbaycan Gənclər və İdman Nazirliyinin rəsmi saytındakı məqaləsində yazıb. O bildirib ki, Vasilyeva əsl peşəkardır. Noyabrın 29-da Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamları ilə Gənclər və İdman Nazirinə iki müavin təyin edilib. İdman sahəsi üzrə müavin Mariana Vasilyeva yüksək təcrübəyə malik, peşəkar, nizamlı, məsuliyyətli və nəticəyə köklənmiş mütəxəssisdir. Digər müavin İndira Hacıyeva gənclər siyasəti sahəsində böyük yol keçmiş və nazirlikdə çalışan peşəkar kadrdır. Qayıbov nazirliyin yaxın illər üçün strategiyasının hazırlandığını xatırladıb. Bu məqsədlə geniş sosioloji tədqiqatın aparılması planlaşdırılır. Nazirlikdə və tabe qurumlarda çalışan mütəxəssislərin bilik və bacarıqlarının artırılması, idarə etmənin təkmilləşdirilməsi məqsədilə çox komponentli layihənin həyata keçirilməsini nəzərdə tuturuq. Nazir qarşıya qoyulan hədəflərdən də söz açıb. Məqsədimiz gənclər və idmanla bağlı bütün səviyyələrdə standartlarımızı və potensialımızı artırmaq, gənclərin inkişafını təmin edən yeni alətləri yaratmaqdır. Əminəm ki, gənclərlə və gənclər üçün birlikdə və sistemli çalışaraq qalib xalqın uğurlu gəncliyini görəcəyik.